Çöyrəkdə birincisi adi şal var. İkincisi cırığı zadı yoxdur. Cızığı ailə belə bir dənə cızığı var, iki dənə yerdə pisi. Belə cırığı zadı yoxdur. Üçüncüsü de göy rəngli seyrənci o adi göy rəngdə normal şal var. Yaxşı durdu aldım da, ikincisi de dəmlə ayaqlaşmaq lazımdır. Gecə olmadı su, qum dağını açdım belədin. Məşəsə qaya baxıb, sən nələdin, mən nələdin. Ey yüzək.